Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Xırdalan şəhərində, Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında qazlı kupçalı 16 mərtəbəli binanın 12-ci mərtəbəsində 2 otağa düzəlmə, təmirdən yeni çıxmış mənzil təqdim edirəm. Bura mənzilimizin belə bir giriş hissəsi var. Burada mebel yığmaq yer var. 2 otağa düzəlmə, təmirdən yeni çıxmış bir mənzildir. Döşəmə parketdir, sanitar qovşaqlar mənzildə ayrı-ayrıdır. Burada mənzilimizin ayaq yolusu yerləşir. Burada mənzilimizin hamam otağıdır. Bina tam yaşayışlı binadır. Qazı, suyu, işığı daimidir. 24 saat mühafizə xidməti, yeraltı qarajı mövcuddur. Burada da belə bir artıq əşyaların yığılması üçün qladovka yeri nəzərdə tutulub. Təmirdən yeni çıxıb, burada mənzilimizin qonaq otağı yerləşir, belə bir qonaq otağımız var. Çox gözəl təmir edilib, təmirdə bahalı və keyfiyyətli materiallardan istifadə edilib. Qonaq otağın qarşısında burada mənzilimizin mətbəxidir, belə bir mətbəx var. Qaz xəttindən belə çəkilib hazırdır. Mənzil Heydər Parkın tam qarşısında yerləşir, çox elitli bir binadır. Burada isə mənzilimizin yataq otağı yerləşir, belə bir yataq otağı var, yataq otağında ölçüsü kifayət qədər genişdir, yaxşıdır. Yataq otağından isə balkona çıxış da var, qaz xətti də görsün çəkilib, hazırdır. Mənzilimizin qiyməti 75 min manatdır, sənət qupçadır, nəqd pula satılır. Daha ətraflı məlumat üçün zəng eləyə bilərsiniz. Sizin də satışa çıxmış mülkünüz varsa, bizə müraciət eləyə bilərsiniz. Tez bir zamanda satışına köməkli eləyə bilərik. Bugünə bu qədər. Sağ olun.